ərəz onun tikimi baxmaq olmaz. Bu sözləri müğənni Səidə Sultan deyib. İfaçı şou biznesdə ərə getmədən uşaq dünyaya gətirən məşhurları rüsva edib. Uşağım olsun deyə doğum belə olmaz axı. Uşaq doğanda onun atasını fikirləşmək lazımdır. Yoxsa uşaq sınıq böyüyər. Bizdə də bu dəb halını alıb. Ürəyim istəyir, doğuram. Ola bilər ki, mənim də həyatımda sevdiyim insan olsun. Allah der ki, kimi bəndən çox sevərsin, onu səndən alırım. Bekler ki, onsuz yaşayamam demem, seni onsuz da yaşatırım. Bundan sonra toya desi deyiləm ki, amma aramızda nigah olmalıdır, ailəmiz bilməlidir. Bu başqa bir şeydir. Uşaq halallıqla olsa daha gözəl olar. Mənim üçün ilk növbədə Allahın kəbinidir. Mənim heç kimin həyatına qarışmağa ixtiyarım yoxdur. Ərə ər kimi hörmət etmək lazımdır. Ərə zontik kimi baxmaq lazım deyil.